Zaqatala sakini göbələkdən zəhərlənib. Oktyabrın 31-i səhər saatlarında rayonun Makov kənd sakini 1944-cü il təvəllüdlü Şaban Musaoğlu Şabanov kəskin zəhərlənmə əlaməti ilə Zaqatala Mərkəzi Rayon Xəstəxanasının reanimasiya şöbəsinə daxil olub. Müayinə zamanı 73 yaşlı Şaban Şabanovun göbələkdən zəhərləndiyi məlum olub. Həmin gün Şaban Şabanovun vəziyyəti ağır olduğu üçün Respublika Toksikologiya Mərkəzinə göndərilib. Şaban Şabanov bu gün səhər saatlarında müalicə aldığı Respublika Toksikologiya Mərkəzində dünyasını dəyişib.